Şəmkir sakini ehtiyatsızlıq nəticəsində ölüb. Hadisə rayonun Posanlı kəndində qeydə alınıb. Kənd sakini sürücü 38 yaşlı Cəfərov Qurban isə oğlu traktor işə salan zaman ehtiyatsızlıq nəticəsində mühərrikin pəri onun qarın nahiyəsini bir neçə yerdən kəsib. Qurban Cəfərov hadisə yerində ölüb. Qorxdu olur. Traktor. Bu da kəndirdən qoruyanda qorxdu olur. Də qəzir, traktor. Saxlaya bilməyibdi, qavağında da qəzir olur. Qəzirini vurub qavağında sürükdü bax var. Şəmkir rayon polis şöbəsində faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Şəmkir.